Microsoft Azərbaycan şirkəti Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə Microsoftun əməliyyat sistemlərinin və ofis paketlərinin növbəti versiyalarının Azərbaycan dilində lokallaşdırılması ilə bağlı danışıqlar aparır. Yeni versiyaların lokallaşdırılması üzrə işlər Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə birgə aparılacaq. Nazirliyin mətbuat xidmətindən azərtaca bildirilib ki, Azərbaycanda son zamanlar Microsoftun lisenziyalı proqramlarının satış həcmləri əhəmiyyətli dərəcədə artıb. Şirkət buna qurğularda öncədən quraşdırılmış və avtomatik işə salınan lisenziyalı Microsoft 8.1 əməliyyat sistemlərinin tətbiqi nəticəsində nail olub. Pərvanə Rəhimova, Elmin Laçınov, Azərtac.